Azerbaijan, Pakistan ve Azerbaycan iki Azerbaycan iki kardeş halktır ve we are wedded into relations biz which are built on mutual trust bizim münasibetlerimiz karşılıklı destek ve samimiyet üzerinde kurulup ve karşılıklı ehtiram üzerinde kurulup and I could see ve when we were landing yesterday təyyarəyə inərkən Bakı havalimanında mən Pakistani flag gördüm orada not very far from the airport. Pakistan bayrağı dalgalanırdı havalimanından biraz kənarda hətta my colleague mentioned look Pakistani flag ve mənim həmkarım mənə dedi ki cənab baş naziri baxın kənarda belə Pakistan bayrağı dalgalanır bu Azərbaycanda Pakistana olan münasibətdir ve bu eyni dərəcədə Pakistan xalqı da Azərbaycan xalqına xalqını sevir, qardaş ve bacı olarak ve siz de uzak gören lider olarak bunda bu işe öz tövbənizi vermişsiniz.